müharibədən sonra artıq müvafiq göstərişlər verildi. Yeni kontraktlar imzalandı, yeni silahların, texnikanın, müasir texnologiyaların əsasında texnikanın alınması prosesi başlamışdı. Silahlı qüvvələrimizin struktur islahatları təsdiqləndi. Deyə bilərəm ki, silahlı qüvvələrimizin ordumuzun say tərkibi artırılacaq. Biz 2-ci Qarabağ müharibəsinin nəticələrini və gedişatını düzgün təhlil edərək, əlbəttə ki, öz hərbi gücümüzü artıracağıq. Ermənistanın isə əgər onlar yenə də bizə qarşı düşmənçilik siyasətindən əl çəkməsələr, nəinki hərbi gücünü, nəinki dağılmış, məhv edilmiş ordusunu bərpa etmə imkanı olmayacaq. Eyni zamanda iqtisadi fəallığı bərpa etmə imkanları da çox məhduddur. Ona görə biz güclənəcəyik, deyə Prezident İlham Əliyev bildirib. İyunun 27-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraiti günəşli keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, isti, gündüz 35-39, bəzi yerlərdə 41 dərəcə. Bakıda gecə 24-26, isti, gündüz 37-39 dərəcə isti olacaq. Cənub küləyi əsəcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, isti, gündüz 35-40, bəzi yerlərdə 43, isti, dağlarda gecə 15-20, isti, gündüz 28-33 dərəcə isti olacaq. Azərbaycan ordusunun vətən müharibəsində itkin düşmüş daha 2 hərbi qulluqçusunun nəşi tapılıb. Bu barədə Respublika Hərbi Prokurorluğunun mətbuat xidmətindən məlumat verilib. Qeyd edilib ki, 2020-ci il noyabrın 10-da 3 tərəfli bəyanat imzalandıqdan sonra Azərbaycan Respublikası Silahlı Qüvvələrinin itkin düşmüş hərbi qulluqçularının tapılaraq şəxsiyyətlərinin müəyyən olmaqla doğmalarına təhvil verilməsi istiqamətində intensiv əməliyyat istintaq hərəkətləri həyata keçirilir. Bundan əvvəl verilən məlumatlara əlavə olaraq bildirilir ki, itkin düşmüş daha 2 hərbi qulluqçunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əsgər Həsrətov İlməddin Sərdaroğlu və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əsgər Yunisli Elşən Fazilioğlunun nəşləri tapılaraq şəxsiyyətləri müəyyən edilməkli aidiyyəti üzrə verilməsi üçün zəruri tədbirlərin görülməsi təmin olunub. Allahdan bütün şəhidlərimizə rəhmət doğmalarına səbir diləyirik, mətbuat xidmətindən bildirilib. Azərbaycanda zəlzələ qeydə alınıb. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Bildirilib ki, zəlzələ yerli vaxtla saat 01:58-də Qazax stansiyasından 28 km şimal-şərqdə Axtafa rayonunda qeydə alınıb. 3 magnitudada baş verən yeraltı təkanların ocağı 4 km dərinlikdə yerləşib. Cəbrayıl rayonunda yanğın hadisəsi olub. Bu barədə Oxu24.com-a Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, FHŞ-nin 112 qaynar telefon xəttində rayon ərazisində yerləşən güllücə aşırımında quru ot və kolkos yanması barədə məlumat daxil olub. Ərazinin düşmən tərəfindən minalandığını və buna görə də yanğının yerdən söndürülməsinin təhlükəsini nəzərə alaraq yanğınla mübarizə məqsədi ilə FHŞ-nin aviasiya dəstəsinin bir ədəd helikopteri cəlb olunub. Görülmüş operativ tədbirlərlə yanğının genişlənərək yaxınlıqdakı sıx meşə zolağına keçməsinin qarşısı alınaraq söndürülməsi təmin edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti isti hava şəraiti ilə əlaqədar işə götürənlərə müraciət edib. Dövlət Əmək Müfəttişliyindən Oxu24.com-a verilən məlumata görə işə götürənlərə müraciət edərək bildirilib ki, havanın temperaturunun 41 dərəcə Selsidən çox olan hava şəraitində işçilərin həyat və sağlamlığının qorunması üçün əmək qanunvericiliyinə əsasən zəruri tədbirlər görmək işə götürənin əsas vəzifələrindən biridir. Qeyd olunub ki, Əmək Məcəlləsinin 233-cü maddəsinə uyğun olaraq, havanın temperaturu 41 dərəcə Selsidən çox olan hava şəraitində açıq havada və sərinləşdirici qurğular olmayan örtülü binalarda, otaqlarda və digər iş yerlərində bütün növ işlərin görülməsi dayandırılmalıdır.
işçilərə sərinləmək üçün imkan yaradılmalı, onlara fasilələr verilməli. Fasilənin sayı və müddəti işə götürənlə həmkarlar təşkilatının birgə qərarı əsasında müəyyən olunmalıdır. Azərbaycan Prezidenti İlham Əliyevin bugün imzaladığı sərəncamlara əsasən təltif edilənlər arasında Naxçıvan Əlahiddə Ümumqoşun Ordunun Döyüş Hazırlığı və Tədris İdarəsinin rəisi Polkovnik Tehran Mənsimov da yer alıb. Yeni Avaz.com xəbər verir ki, Polkovnik Mənsimov Tehran Cavidoğlu Füzulinin azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Xatırladaq ki, Mənsimov Prezidentin ötən ilin dekabrında imzaladığı sərəncamla da Azərbaycan bayrağı ordenini layiq görülüb. Bundan əlavə, Polkovnik Şuşanın azad olunmasına görə vətən uğrunda medalları ilə mükafatlandırılıb. Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz KAMA verilən məlumata görə şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 22-26, gündüz 34-39, bəzi yerlərdə 41, Bakıda gecə 24-26, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütunu, nisbi rütubət gecə 55-65, gündüz 35-40% təşkil edəcək. Abşeron çimərliklərində şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşahı, Nardaran, Bilgə, Zaqulbada 25-26, Türkan, Hövsan, Sahil, Şıxda 26-27 dərəcə isti olacaq. Bir neçə saat əvvəl Türkiyənin Bingöl bölgəsində Richter cədvəli üzrə 5.2 bal gücündə zəlzələ baş verib. Oxu24.com xəbər verir ki, zəlzələnin episentri Kil rayonunda yerin 15 km dərinliyində yerləşib. Yeraltı təkanlar ətraf rayonlarda da hiss edilib. Fəsadlar barədə hələlik məlumat yoxdur. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarını Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Oxu24.com xəbər verir ki, sərəncamda deyilir bir, işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarını 2021-ci ilun 1-dən Azərbaycan Respublikası Prezidentinin əlavəsi müəyyən edilsin. İki, müəyyən edilsin ki, bu sərəncamın birinci hissəsində nəzərdə tutulan hərbi qulluqçulara bundan sonra hərbi qulluqçular. Qubada baş verən yanğın nəticəsində ev sakini və orada kirayədə yaşayan qadın xəsarət alıb. Reportun Şimal Bürosunun məlumatına görə hadisə rayonun Zərqova kəndində qeydə alınıb. Yanğın zamanı ev sahibi Əhmədov və orada kirayənişin yaşayan Cəfərova Könül Mirdamət qızı müxtəlif dərəcəli yanıq xəsarətləri alıblar. Onlar Quba Müalicə Diagnostika Mərkəzinə yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.